verdiler. Ladies and gentlemen, the medal ceremony for the Baku 2015 European Games 97 kilogram men's freestyle wrestling. Azerbaycan Respublikasının prezidenti, Milli Olimpiya Komitesinin prezidenti Cemal İlhan Əliyev ve Dünya Güreş Birliği'nin prezidenti Nemat Allahoviç medalları təqdim edəcəklər. İlk olarak bürünç mükafatçılar Abdusalah Qadizov ve Ukrayna təmsilçisi Valeriya Andritseva bürünç medallar təqdim olunacak. Abdusalam Qadisov, Rusya Federasiyasının güreşçisi iki olarak Qafi Kürsünün 3-cü pilləsinə qalxır ve ona Avropa oyunlarından bürünç medalı təqdim olunur. İki dəfə Xetak Qazumov məğlub etmişdi bu idmançı, ama bu dəfə güreşçimiz ondan revanşını ala bildi ve Qadisov'u məğlub edərək Avropa oyunlarında qızıl medala layık görüldü Azərbaycan pəhlivanı. Valeriya Andritsev, daha bir təcrübəli güreşçi, o gümüş bürünç mükafatın sahibidir Abdusalam Qadisov kimi. Final görüşünde uzanan Elzibar Odikadze'ye indi. Gümüş medal təqdim olunacaq. Nəhayət Fəxri Kürsünün ən yüksək pilləsində Azərbaycan güreşçisi, sərbəst güreş üzrə milli komandamızın lideri Xetak Qazumov qalxır. Xetak Qazumov Avropa oyunlarının qalibidir və hər kəs güreşçimizi alqışlayır. Oyunları qızıl medalı Xetak Qazumova təqdim olunur. Azərbaycan Respublikasının prezidenti, Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev canabları qızıl medalı Xetak Qazumova təqdim etdi və Nemat Allahoviç də Dünya Güreş Birliyinin rəhbəri də güreşçimizi təbrik edir və indi Xetak Qazumovun şərəfinə Azərbaycan Respublikasının dövlət himni səslənəcək.
Breite 97 kilogram çeki dərəcəsində mükafatlandırma mərasimi başa çatdı və Azərbaycan idmançısı Fetaq Qazumovun şərəfinə dövlət himni səsləndi. Üzrəni bayrağımız bir daha yüksəyə qalxdı və güləşçimizi bir daha təbrik edirik bu parlaq qələbəsi münasibətilə. Artıq güləş yarışlarından